diye iller belediye müeyyenleşir. Kılı gibi tabi Servetler Nazirliğinin Gülşat Hanım biz onunla bağlantı dedi öten günlerde qeyd edib ki en isti yanvar ayı 1966-cı ildə olub. 1979-cu ildə yanvarın 4-ündə en yüksek temperatur qeyd alınıb. Bakıda, həmin gün Bakıda havanın temperaturu müsbət 22 dərəcə olub. Təsəvvür etsin, yanvarda 22 dərəcə. Bu gün çıxsan yəni uzaq başı ola bilər 5-10 dərəcə ya yoxsa belə. 1907-ci ildə amma -11 dərəcə şaxta olub Bakıda. Yanvardan gedir söhbət, bu tarixdən gedir söhbət. Və beləliklə, avtomobil sahibləri, sürücülər diqqətli olun. Hər biriniz maşın sürənlər, maşınını saxlayanlar dayanacaqda yox, hardasa bir yerdə və gəlib maşınım hanı deyən